Salam Bağban qrupunun və kanalının izləyiciləri. Bugün sizinlə ağac əkmək barədə danışmaq istəyirəm və bu mövzu hardan yarandı? Bir 2-3 gün bundan qabaq yaxın bir dostumun İsmail səni nəzərdə tuturam. Sizin bu ağac əkmə aksiyanıza baxdım. Ağac əkmə aksiyasında iştirak edirdiniz, ona baxırdım. Və bir şey diqqətimi çəkdi ki, siz ağacları əkərkən onları çox dərinə bastırdınız. Ağacları əkərkən onu dərinə bastırmaq lazım deyil. Niyə? Yəni ağacın kök boğazı, rusca karnivaya şeyka deyirlər, karnivaya şeyka. O hardadırsa, həminki istiqamətdən də elə bastırmaq lazımdır. Əgər calaq olunmuş ağacdırsa, onda mütləq calaq hissəsini torpağın üstündə qoymaq lazımdır. Əks təqdirdə, əgər bastırdıqda siz calaq olunmuş yer torpağa bastırarsınızsa, calağın altından da pöhrələr verə bilər, siz onu görməyə bilərsiniz və nəticədə artıq calaq olunmuş ağacınız yan pöhrələrinə inkişafı başladıqdan sonra ağacınız cır meyvələr verə bilər. İndi sizə bir ağac əkməyini, ağac əkib onu göstərmək istəyirəm. Bu ağac da nədir? Novruz bayramında yediyimiz xurmalar olur, xırda, balaca qara xurmalar olur, içi də bütün tum. Bilirsiniz, mən əlimə keçən hər şeyi əkirəm, yəni nə tum keçdisə əlimə, hamısını əkirəm. Elə onlardan əkdiklərimdən elə bir neçəsi bitib, onu istəyirəm. Əkim və sizə göstərim. İndi kameranın üzünü dəyişib, tərs istiqamətdən göstərmək istəyirəm sizə. Deməli, ilk öncə əkəcəyiniz ağac üçün yer hazırlamalısınız. Mən bir neçə il bundan qabaq bura ağac əkmişdim. Deyəsən, gilas ağacı idi. Bitmədiyi üçün elə onu çıxartdım, elə bunu da bura əkəcəm, çünki başqa yerim yoxdur. Qum görürsünüz, amma əslində onun altında torpaq var. Və bayaq sizə göstərmək istədiyim o karnivaya şey qaçın. Bu, bayaq dediyim, o Noruz bayramında yediyimiz balaca qara xurma ağacının tümdən əkdiyimdir. Karnivaya şeyka, baxın. Bu gördüyünüz ki, yer var. Torpaqla və üst hissə. Bu hissə adlanır karnivaya şeyka, yəni kök boğazı. Bir bax, bura. Bura. Bunu ağaca əkəndə elə əkmək lazımdır ki, bu hissə çıxartdığınız halda necə olubsa, əkəndən sonra da helə olmalıdır. Bu calaq olmadığı üçün calağı göstərə bilməyəcəm, bu tumdan bitib. Yəni, mənim üçün fərq eləmir nə olacaq, əsas odur, bitsin. Möhkəm basmadan yerləşdirirəm ora. Üzərinə torpaq əlavə edəcəm. Biraz da qum əlavə edeyim, torpağım az oldu. Baxın, deməli onun kök boğazı haradaydısa, həminki kimi də mən saxladım. Amma biraz üzərinə əlavə edəcəm. Çünki mən buna su indi verməliyəm. Su verəndə ola bilsin ki, bu biraz aşağı düşsün. Su hansı mövsümdə əkməyinizdən asılı olmayaraq, mütləq su vermək lazımdır. Bircə şaxtalı hava olduğu hallarda, o halda ümumiyyət ağacı əkmirlər. Yəni, şaxta olacağını bilirsinizsə, onda su vermirsiniz. Çalışın ki, onda ağacı da əkməyin. Mütləq su da vermək lazımdır və mən indi bunu belə dərin elədim, üstünə mulça da əlavə edəcəm, sizə şəkilini göstərərəm. Bu qədər. Suyumuz da hazırdır, suyumuzu da verək və bəyəqları danışarkən bir şeyi qeyd etmək yadımdan çıxdım. Mənim əkdiyim ağac çox balacadır. 20-25 santimlik ağacdır. Əgər siz daha böyük, yəni 1 metrə, 1,5 metrə, 2 metrəli ağac əkirsinizsə, bu ağaca mütləq yanından dirək vermək lazımdır. Ağacınızı bağlayın ki, külək onu yerləyib kökünü oynatmasın. Kökünə hava getməsin.
Mən də ağac balacadır deyə buna heç bir dirək vermirəm. Böyüyəndən sonra verəcəm. İndi gedim mulça üçün qazon gətirim. Onu da sizə göstərəcəm. Qazonu da gətirdim. Yar da hazır. Varı da indi çökəcəm bunun dibinə. Sizdə sual yarana bilər ki, niyə mən bu qazondan istifadə edirəm? Təkcə mulça kimi qazon deyil, çınqıldan da istifadə eləmək olar. Tən əvvəllər şam ağacının qozalarından istifadə edirdim. Sonra satışda da mulça üçün bəzi dekorativ şeylər olur, daşlar olur. Ondan da istifadə eləmək olar. Bunun funksiyası nədir? Məsələn, məndə görürsünüz ki, təmiz qumsallıqdır. Yəni, günəş şüaları birbaşa ağacın dibinə dəydiyi üçün çox tez qurudur. Amma bu ot, ən hal-hazırda ki, bu qazon, o qoymayacaq. Bura tez qurusun, yayda. Qışda isə onun köklərini nisbətən isti saxlayacaq. İsti saxlayacaq və eyni zamanda da elə qışda da bəzən günəşli isti havalar olur. Həmin müddətdə də ağacın qurmağına imkan verməyəcək, torpağının qurmağına imkan verməyəcək. Videolarımı faydalı hesab edirsinizsə və davamını istəyirsinizsə, bəyən düyməni basın və kanalıma abunə olun.